Tehran səfiri durub demək ki, İran adlanan yerdən olan səfir durur deyir ki, bizim gecə səfiricimizə baskı olubdur. Nota verir, ay səfiricə hücum olub. Nə hücum olub? 4 dənə cavan uşaq aparıb 3 dənə avtofanı qoyublar. Hə sən avtofanı gec gör dəstəmazı uyaldı. Onlar dəstəmaz alır. Səni yaxşılıq eləyiblər. Vedava götür. Amma burada bir cingilma, bir tərəfdən də nə oldu? Buradakı bozqurd aparıb bura avtofa qoyub. Bu da demək ki, yumuşaq kültürel fəaliyyətin demək ki, nə deyirsiniz, qəbulun fəaliyyəti. Yumuşaq, demokratik fəaliyyət buna deyərik biz. Aparıb avtofanı qoyub bura, heç zat yox. Amma o tərəfdə nə olubdu? O tərəfdə ordunun öz içində, o Sifahan adam yiyəndilər onlar. Adam yiyənlər içində 4-5 dənə uşaq Klaşnikov burada, ya G3 Alman silahı buradadır. Belə qaldırıb çıxardı, 4-5-6 nəfər. Bir qorxuya düşüblər ordunun içində ki, bunlar nə olacaq, bunu gedir. Ən 1-2-3 gündə davam etdirir də. Bə niyə yarımçılıq qoydunuz, qaçdınız? Bə nə oldu, orada çıxmışdınız, gəlsasnamə oxuyurdunuz, şahnamə oxuyurdunuz, ay Rüstəm gələcək, çəkir bir nəfər, araza tərəf. Valla, traktor oxuyurdu. İllər boyu dedi ki, deyirlər, gedib tutacaq, yox Azərbaycan, nə mənə deyib, 4000 dənə füzə atacaqdıq. Demək ki, baş qərargahın rəisi, o adı da çəhmədəb, o bağı deyir ki, 4000 dənə füzə hazırdı. Mən deyirlər ki, ölkəsən də sizinlə danışdım, birin at. Bir dənəsini atırdınız. Cüva atırdınız bir dənə. Axı biləyirsən neyin edilər? Atdılar. Özlərininki burada o zaman Beçerov zavallı sərbaz deyirlər əskərləri. Yandırdılar maşının içində kabab elədilər. İndi onun anası, ailəsi, gəl Amerikada elə eləsən, Avropada elə eləsən, dövlət aşarı. Yəni özümüzünki vurubsan, sən nə qayırıbsan? Vurdular, sonra getdilər, bu səbəm getdilər. Qırdılar, qırıb dağıtdıqları, şahdan qalmış ordunu gətirdilər bizə Türkiyə tərəf. Türkiyədə nə qayırdı? Gəldi oturdu. Gəldi də sərhəddə bağla, gəldi oturdu Naxçıvanda generallar da, paşalar da